Əziz izləyicilər, biz Ləkin meşəsində deyilən əraziyə gəlmişik. Ağdamdan olan qaçqınlarımızın yanında, qardaş bacılarımızın. Bunların ümumi nəsə bir problem var, xahiş eləyərdi, özləri desinlər. Kim danışacaq da özünü təqdim eləyərdi bir dənə. Hüseynova Kifayət Çərxan qızı. Biz neçə illərdir bu meşədəyik, bizim heç cürə dolanışımız yoxdur. Çox pis bərbat vəziyyətdə. Bu meşədə 82-90 ailə varsa, onun bir dənəsi yaxşı vəziyyətdə deyil, hamısı bərbat vəziyyətdədir. Mən bütün bax bu meşədə olan qaçqınlar adından deyirəm. Heç bir yerdən bizə baxıb yardım edən yoxdur, köməkdarlıq edən yoxdur. İçimizdə şəhid ailəsi var. Şəhid ailəsi danışdın özü. Buyurun, özünü təqdim eləyədiniz. Anahtar o sahibə Teymur qızı. Hansı qızı? Qərbətdən. Ağdamdan. Ağdamdan. Sizin problemim nədir? Mənim nə evim yoxdur, nə də Sovet sədrləri məni neçə ildir məni yada salıb. Gələn yardımdan mənim xəbərim yoxdur. Gör nə deyir. Özləri yeyir. Sovet sədrinin zəmiyyəti. Zakir. Zakir kim familiyasındırsa? Bilmirəm, yox. Heç tanımıram, heç o mənim üzvüm. Bizə dəqiqə xahiş edirəm. Bir çəkil bu adam. Deməli, sizin deməli şikayətiniz nədəndir bu saatda? Mənim şikayətim belə evimə yağır təpəmə. Yaşayışdandır da. Şəhid, hə, şəhid ailələrinin hamısının nətər olur, yuxarılar hamısı. Yaxşı tutur, amma Sovet sədri məni tanımır ki, mən bilmir ki, harada yaşayıram. O haqda müraciət eləmişsiniz? Eləmişəm, hə. Kimə müraciət etmişsiniz? Eləmişəm. Hə, Sovetliyə də, Ağdama da getmişəm. Başçının yanına getmişəm. Müraciət etmişsiniz, içində də baxmır. Baxmır, yox, baxmadı. Baxılmır. Baxmadı, Allah haqqı baxmayıb. Getmişəm, oğlumu da götürüb getmişəm. Hə. İndi bu haqda bizdə lazım olan orqanlara müraciət edirik. Hə, elə Allah köməyinizə dursun. Yəni burada xanım əsəbləşməklə biz bura gəlməmişik ki, hamı sizə görə eləmirəm, başqına dönürəm. Şəraitiniz nədir, nə yerdədir vəziyyətiniz? Bir-bir danışaqda nə olar? Atvam ya özü təqdim eləyin ana. İbrahimova Zabilə Yunus qızı. Nə idi probleminiz ana? Bizim problemimiz elə əlindən bəri, bax, çözmükdə yaşayırıq. Amma ev dərdindən də hamının evindən damır tökülür evdə uşağının başına xəstə. Bax mənim xəstə uşağım var, 5 yaşı var. Seriblər iflişdir. Mənim uşağımın anası valla ev onun qonşu hamı bilir. 3 aydı uşağını götürüb çıxıb gedib oturur dədəsinin evində. Kim ona ev ver gəlim yaşayır. Ya evdə uşağımış ol. Bax hələ bir gün keçirir. Onun da balasının, nəvəsinin biri əridir. Valla şikayət uşaqdır. Saxlaya bilmirəm. Həkim deyir, o elə yerdə yaşasın ki, bunun qol qulçası günü-gündən yığılır, tutulur. Mənim günüm. Ev dərdində bax, 3 aydır Allahın adası götürür. Sizə nə idi problem anənə? Ev eşikdir dərdim. Özünüzü təqdim edəcəyiniz anam. İmaməli, İmaməlikə. Mənim dərdim çox böyükdür. Evimdə bir xəstə nəvəm var. Serebral iflişdir. Başında ocağı var. Qılçaları əyridir. Ayağı əyridir. Həkim deyir meşədən çıxardı. Hara çıxardım? Deyir ev-evə sığmaz. El-elə sığar. Ki, aparım kimə müşkəndə 5 gün saxlayayım ki, onun başının ocağı tutub dili qatlanmasın. Əllərim hamısı onun dişinin paralarıdır. Amma istəyirəm ki, belə bizə bir ev versinlər, bir şərait yaratsınlar. Xalq kimi bizə bir Allah günü görək, balalarımız sevinsin. Burada yaşayanların da özünüz təqdim edin. Almaz, Teymur quzu. 62 yaşım var, pensiya almıram, qardaş yanında yaşayıram, qardaş da xəstədir. Heç bir yerdən işim, gücüm yoxdur. Elə bax, qalmışam, bax, o da xalda uçur, beycə səhərətən. Başımıza vannaları düzmüş yevin içinə, qardaş Allah haqqı. Vanna ilə su daşımışıq səhərətən. Evdir dərdimiz, ev dərdidir. Bundan bağlı kimdən kömək istəyirsiniz? Hökumətimizdən ev işləyirəm, başımızdan. Mehriban Əliyevdən, onunla, İlhamla, onların başına dönüm, onlara qurban olum. Bəlkə onlar bizə yardım eləyə, bizə gələb ev tikərlər. Onlardan istəyirəm, başçılımızdan. Baxılmır, çox pis bərbat vəziyyətdədir. Yox, imkanımız yoxdur. 9 ildən sonra mən olan 200 oğlanları saxlamağa yer tapmıram ki, göndərəm gələcəkdə getsin vətən qorusun, torpaq qorusun. Bir yer versin, bir şərait yaratsın, mən də yekəlim verim getsin torpaq qorusun. Da yaşayırıq. Bəlkə səhərətdən yağış başımıza yağıbdır. Aidiyyəti qurumlar inşallah bunun haqqında bir tədbir görərlər. İnşallah. Ölkə rəhbərliyindən, cənab prezidentdən mehriban. Allah prezidentə deyilmək. Biz ona güvvələnirik. Yəqin ki, bu yaxın günlərdə ona 27 ildir gözləyirik. Valla da biz də bezmişik bu yaşayışda. Abbasov Adilə Sirəfli qızı. Burada Ləh meşəsində yaşayırıq. Tək yenə yaşayıram, 65 yaşım var, evimin üstündən yağır, kulenkadır, kulenkanın külək cırıq-cırıq eləyib. Yağış yağır evimizə, mümkün yoxdur ora şifirdən, aynən oynanalar, evin üstünü şifir yiyək. Neçə ildir burada... Siz tənha yaşayırsınız xanım?
Tənha yaşayırsınız? Təklə yaşayıram. Heç kimin yoxdur? Heç kimin yoxdur. 65 yaşınız var? 65 yaşım var. Sizə kimsə baxıcı verir, təyin olunub yoxsa yox? Yox, yox, heç nə. Heç nə. Allahın heç o yardımını da görməmişəm. Vallahi gələn yardımını yardım bizə yardım da bax belə hörmət. Yaxşı bunu əmək və əhali sosial müdafiə nazirliyinin Ağdam rayon şöbəsi. Üzənlə sizin haqqınıza maraqlanmayıb ki, orada bir tənha yaşlı qadın var. 65 yaşında olan. Oldu xanım, yaxşı, çox sağ olun. Təşəkkür edirəm hər birinizə. Mən də tənha yaşayıram. Mən də heç kəsim yoxdur, tək olan bir evin altında. Heç adana nə yardım alam, nə bir şey alam. Mən də tənha qadın. Oldu, yaxşı. Çox sağ olun.